Mən istəyirəm ki, bu barədə bu xalq dəbdəb otursun. Təkəldən səs çıxmıyordur. Xalqa, mən Azərbaycan xalqına, bunun əzab keçlərimizə müraciət edirəm ki, səsimizə səs verin. Deyin ki, bax, bu nə düzürümdür bizə salmışsınız. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə yalçı Vaqif Nəsibdir. Vaqif müəllim, xoş gördük sizi. Xoş gördük. Xoş. Vaqif müəllim, bilirsiniz ki, artıq 2 ildən çoxdur ki, pandemi ilə əlaqədar Azərbaycanın qul sərhədləri bağlıdır. Əksər ölkələr qul sərhədlərini açsalar da, Azərbaycan hələ də qul sərhədlərini bağlı saxlayır. Hazırda qul sərhədlərinin bağlı saxlanılmasını doğru hesab edirsinizmi? Qətiyyən doğru hesab edəmirəm. İstər istəməz bu dəvə sizdən bir dəvə müsahibə keçirdik ki, istər istəməz ona qayda soracağım. Biz hava yollarını tənqid elədik. Ancaq Sovet, mənim ömrümün çoxu Sovet dövründə keçib. Sovet dövründə tənqid edəndən sonra o bütün ömrədə deyilmək ki, tədbir görüldü və belə oldu. Bizim o hava yollarını tənqidimizdən sonraki hava yollarını tənqid edərik ki, Azərbaycan neft ölkəsinə baxmayaraq, ən bahalı qiymətlər Azərbaycandadır və buna da rəhbərlik edən Çeçin mafiyasına arvadına baldızını xilas eləmək üçün milyonlarla Çeçin mafiyasına kömək edən, dolla kömək edən Cahangir Əsgərovdur. Bizim tənqidimizdən sonra ona Azərbaycanın ən yüksək ordenini verdilər. Yəni bizim tənqidimiz ona da belə bu cür kömək edir. Qaldı indi bütün qanunlar Əlahəzrət xalqın xeyrinə olmalıdır. Nə qədər qanun çıxsa, nə qədər şey çıxsa. Çox təəssüf ki, pandemiyadan sonra çıxan qanunların çoxu xalqı ziyan olur. Adətə bir şey deyim. Nəhayət pandemiya biraz avasiyanda icazə verdilər ki, piyazlar atılıb, icazə verdilər ki, Azərbaycanlılar piyaza getirdilər, təmiz hava altında falan. Amma ki, öz letar keçmişini unutmuş. O Şahmar Mövsümov kimi adamlar Nazibə Söydadına qərar oxudular ki, 6-cı bazar günləri, 6-cı bazar günləri ictimai nəqliyyat ləğv. Demək ki, Azərbaycanın da zəhmətkeş adamları ancaq 6-cı bazar günü maşını olmayanlar ancaq o nəqliyyatla gedə bilərlər. Onu da xalqa çox gördülər və demək bunların çıxartdığı o qanun ancaq varlılar üçün, maşını olanlar üçün oldu. İndi də bu quru yolları ləğv edirlər. Əvvələn quru yolları ləğv eləmək, bax, bu Azərbaycan xalqına adizə zəhmətkeşlərə pandemiyadan çox ziyan verib. Bütün Azərbaycan xalqını elə bil ki, məhv ediblər. Bizim demək rayonlar, indi rayonların çoxu məsələ Qazax kimi, Gəncəbasar tərəfdən olan rayonlar hamısı Bakıdan uzaqdırlar, bağ-bağatından, meyvəcatının zarı hamısını Tiflis bazarlarına aparırlar. Bunların hamısı, bunlar Bakıya gəlmək üçün 500 kilometrdir, gələ bilmirlər. Hamısını, demək bu dəqiqə Qazax kimi varlı rayonu, məsələ Tavuz kimi varlı rayonu zəlil edib, xalqı zəlil ediblər, budur. Ancaq demək bu təyyarı ilə nə cür olur ki, təyyarı ilə gələndə xəstələnmirsən, quru yoluna gələndə xəstələnə bilər. Artıq pandemiyanın əlamətlərini müşahidə edirsiniz. Əlamətlər də yox, nə cür ola bilər o? Demək mən bu yaxınlardan Tiflisdəydim, Azərbaycan zəhmətkeşlərinin, qadınlarının orada ahnaləsini gördüm. Üç uşaqla qadın qorur, quru yolundan buraxmırlar. Deyir, onda səfirlikdə yatacağım. Səfirlikdə yatacağım. Onda mənim onda yerim də yoxdur, şey də yoxdur. Bir zülüm, bu zülümdən başqa bir şeydir. Nədir? Təyyarı ilə gedəndə, demək yenə də bütün varlılar üçün, pulu çox olan zənginlər üçün şərait yaradırlar ki, bunlar təyyarı ilə dünyanın hər yerinə gedib gələ bilirlər. Ancaq onlar üçün gözəl bir şərait yaradırlar. Bax belə özləri üçün, öz elitaları üçün nə cür deyirsən elə bir gözəl şərait yaradırlar. Mən istəyirəm ki, bu barədə bu xalq dəbdəb otursun. Təkəldən səs çıxmıyordur. Xalqa, mən Azərbaycan xalqına, bunun əzab keçlərimizə müraciət edirəm ki, səsimizə səs verin. Deyin ki, bax, bu nə düzürümdür bizə salmışsınız, bu nə şeydir. O tərəfdən Xaçmaz, Qubazad öz meyvəsini zara aparırdı, oradan olanın bazarları bağlanıb zərb olublar. Bu tərəfdən Gəncəbasar zonası zərb olub. Heç olmasa Gürcüstan tərəfdə nə qədər bizim soydaşlarımız yaşayır. Bəli. Nə yaslarına gedə bilirlər, nə toylarına gedə bilirlər. Bu nə zülümdür bunlara eləyirsiniz. Tiflisdən bura, bir etalqlar görə bilim. Bu Tiflisdən bura gəlmək, yəni böyük qəhrəmanlığa bərabər olan bir şeydir. Yenə də Cahangir Əsgərova və
ətrafına zəngin adamlara belə quru yolları bağlamaqla şərait yaradır. Vaqif müəllim, bəziləri qeyd edirlər ki, bəzi siyasətçilər, ekspertlər daha doğrusu deyirlər ki, Rusiya ilə Ukrayna arasında gedən müharibəyə görə bu baxımdan Rusiyadan soydaşlarımızın Azərbaycana qayıtması ehtimalı var. Daha doğrusu qayıtmaq istəyirlər, ehtimal deyil. Buna görə təhlükələr var. Rusiyadan Azərbaycana axın ola bilər. Hazırda sərhədlərin bağlı saxlanılması doğrudur. Bu cür adamların düşüncələri barədə nə deyə bilərsiniz? Bu təhlükəni görürsünüzmü? Demək ki, bir axırından Kabardin Balkar məmləkətindir. Yazıcı kimi onların yazıcılarla əlaqəmiz, adımız var. Belə hərdən bir onların tərcümə işlərinə zaten məşğul oluram. Azərbaycanlıları gördüm. Hamısı qapılarda onların tikintilərində qul vəziyyətindədirlər. Mən hətta o vaxtda qeyd eləmişdim ki, onunda hər il gül bayramı keçirirlər. Ulu öncərin anadan olmaq üçün. Deyirəm, 9-da da onda qul bayramı keçirirlər. Bizim qul vəziyyətində o adamları mən özgə qapılarında qul kimi gördüm. Elə bil ki, Azərbaycanın özgə evlatları kimi gördüm. Həmən o Azərbaycan öz qul evlatlarına da quru yoluna çox şey eləmir. Onlar gələk təyyari ilə özündə zülümlə gələrlər. Orada da yenə onlara zülm olunur. Əvvələn Ukrayna müharibəsi tutalım Rusiyada harasında gedir? Şimali Qafqazda Ukrayna ilə müharibə gedir. Və yaxud da Gürcüstan sərhədində bizim soydaşlarımızın yanında Gürcüstan müstəqil ölkədir, özə Rusiya ilə əlaqəsi olmayan ölkələrdən biridir. Bunlar tamamı bir şeydir. Bu xalqa demək, əlahəzrət xalqa zülümdən başlayıb gedir. Vaqif müəllim, elə qeyd etdiyim kimi bilirsiniz ki, Rusiya Ukrayna arasında gedən müharibə ilə əlaqədar Rusiya prezidenti Vladimir Putin qismən səfərbərlik elan edib və soydaşlarımız da Ukraynaya döyüşə getmək məcburiyyətindədirlər. Ancaq insanlarımız ora döyüşə getmək istəmirlər. Bu baxımdan hökumət bu yöndə ayrıca bir proqram qəbul etməlidir. Ümumiyyətlə, soydaşlarımızın gedib Ukraynada döyüşməsi nə dərəcədə doğrudur? Demək, orada Rus vətəndaşı olan soydaşlarımızı ancaq apara bilərlər. Onlara da üstünlüklə var. Demək, Azərbaycan vətəndaşları Rusiyada ermənilərinkindən çox azdır. Yəni, 3 milyona qədər erməni vətəndaşı. Bir dəfə erməni pamyaları, hər yüksək rəzifələrdə Rusiyada erməni pamyaları gündə 100 dəfə işləyirsən. Ancaq bir dənə, indi əskər gedənlərin içində bir dənə erməni pamyasına rast gəlmək olurmu? Olmur. Demək, Ermənistan öz vətəndaşlarına da sahib, Azərbaycan da öz vətəndaşlarına sahib olmalıdır. Onları təzdən Azərbaycan vətəndaşı edib geri gətirə bilərkən haqlıdır ki, bu Rus vətəndaşı olsa da Azərbaycanlıdır, geri vuruşmaq istəmir. Yəni burada öz millətinə sahib durmaq məsələsi var. Azərbaycan mütləq öz millətini, öz soydaşlarına sahib durmalıdır. Sizin hazırda Rusiyada elə bir yaxınınız, qohumunuz varmı ki, o bu problemlə üzləşib, övladı Ukraynaya müharibəyə getmək məcburiyyətindədir, ancaq Azərbaycana gələ bilmir? Çox, çoxdur. Elə ki, mənim qohum tanışlarımdan var. Onlardan bəziləri, demək, tələbə olduğuna görə hərəliyə şey veriblər, möhlət veriblər. Amma hamısı qorxur, yenə qaçmaz, hamısı bilirlər ki, İndi qismən səfərbərlik ki, birazdan umumi səfərbərlik olsa tələbələri də aparacaqlar. Elə bir təhlükədə hər dəqiqə gözlənilə bilər. Yəni, umumi səfərbərlik də elan oluna bilər deyirsiniz? Əlbəttə, umumi səfərbərlik də. Hətta Putin deyir ki, əgər bizim bir baraca görəndə ki, məqlub oluruq, biz atom silahından da istifadə edək. Demək, dedilər ki, onda atom silahı deyilər ki, dünya üçün təhlükədir ki, oradan olar açanda o birisi qarşı tərəfdən onun yerinlə avtomatik açılır və yer kürəsi cazibə qüvvəsini itirib sonsuzluğa yuvarlana bilər. Putin dedi, Rusiyasının laf yer kürməsi də olmaz. Belə dünyanın özünün yox olmaq dərdir. Nəinki umumi səfər verdi. Bir az öncə xalqımızın zəlil durumda olduğunu qeyd etdiniz. Hazırda hökumətin sosial siyasətini, qiymətlərin qalxmasına rəğmən atdıq addımları necə dəyərləndirirsiniz? Dedim da, bütün bunların qanunları zaten, bir oradan bir yüksək, ən yüksək yerdə oturan adamlar, bir o uca iqamətgahlarından bir xalqın vəziyyətinə baxsınlar. Mən tutalım yazıcıyam, özə 83 yaşında bir yazıcıyam.
müalicəyə getmək istəyirdim. Mənim 3 aylıq pensiyamdan təyyarənin bir dəfə getməyinə bəsir. Üzümü şeyə tuturam, o yalandan bütün bir İctimai Təminat Naziri dəqiqədə bir deyir ki, Azərbaycanda təqaüdlər 10 dəfə artıb. 10 dəfə artıb mənim təqaüdüm olub 200 neçim olaq. Mən 3 ayrı təqaüdünü birləşdirib bir dənə bilet ala bilirəm Minvoda. Bir tərəfinə bilet ala bilirəm. Sənin o 10 dəfə artmağının nə xeyri var millət üçün? Ay, nədir bu nazirin adı da? Sahil Babayev. Sahil Babayev. Ay, sənin o artımının nə xeyri var? Ha, qaldı ki, şeyə zəng gəlir, bizim yağçı dostlarımızdan da Musa Uruz var, Musa Quliyev, şey, ya bu, o da Milli Məclisdə bu məsələ. Bəli. Telefonla neçə dəfə zəng gəlirəm götürmür. Sən Sosial Siyasət Komitəsinin sədri. Hə. Yo, şey, İctimai Təminatlar üzrə o baxır, sosial müdafiə zələr. Yaxşı, sən qələm yoldaşının telefonunu 50 ilə açıram, tanımırsan, 211 nömrə var bunların hamısının, ancaq bir-birinin nömrəsini açıblar, yerdə qalanların nömrəsi heç nə. Öyü də şehir yazır. Sən nə görə o, bizim bir uşaq şairi var idi, Cahangir Məmmədovun bir şehir var idi ki, uşaq 3 fəndən 2 alır. Sonra nəğmə dərsindən 5 alır, onun şeyini belə qutardı, sən 3 fəndən 2 alala, necə həvəsə gəlib nəğmə oxudun bala. Sən də xalqın ay motorus, vəziyyətini, öz qələm dostunun bu cür vəziyyətini görürsən və sən nə cür ilhama gəlib şeir yazırsan, telefonunu da götürmürsün. Bu nədən qaynaqlanır, niyə məsələn Musa Ulut sizin telefonunuza cavab vermir? Onlar tanıdığı adamlara verir, bir-birinə ki, mənim telefonum da 211 ilə olsa bəlkə də cavab verir. Baxır ki, elə belə adi nömrədir. Yeri gəlmişkən, Vaqif müəllim, deputat Tahir Rzayev qeyd edib ki, daha doğrusu sual edib ki, əgər Azərbaycan əhalisinin əksəriyyəti yoxsuldursa, bu qədər Azərbaycanda maşın haradandır, bu gözəl evlər haradan tikilir, saat 5-dən sonra Azərbaycanın hər hansı şadlıq evində, yaşa obyektlərində bu qədər insanlar haradandır. Yəni, çox belə ritorik suallar verib ki, əhali yəni gözəl yaşayır. Deputatın, ümumiyyətlə, deputatların bu cür danışmağa haqqı çatır mı? Deputatların çoxsunun, necə, bizim bir yaxşı bir xatırlar sözünü var ki, topun acıların xəbəri olmur. O da həmən o adamlardandır ki, o toxlardandır ki, acıları gözləri görmür. Elə yalandan bu cür şeylər. Mən bir şey deyib də, İndi bizim vaxtıyla Jirinovski demiş ki, ən çox qoyunu olan Heydər Əliyev. İndi də qəribədir ki, o qoyunu gəldi, sonra Jirinovski gördü ki, Azərbaycan xalqı doğrudan savadlı xalqdır, zaddı, qoyun deməyinə görə bilirsədir. Ancaq biraz da qalsa deyə bilərdi, indi tusu quşu kimi hamı eyni şeydir. Hamısı akademikindən tutmuş şeyə qədər, hamısı indi Azərbaycanda yavaş-yavaş tusu quşular çoxalır, tərif quşuları. Hamısı, o da elə bir şey ola bilər. Qaldı ki, deputatların hamısı əsasən ya hamısı politolog olub, siyasətdən danışır, ya da hamısı müdafiəvi elmlər doktoru. Belə getsə, Milli Məclisə Xarici İşlər Nazirliyinin yalnızma olacaq, bir də akademiyanın. Belə gedərsə. Bu gedişlə deputatların bu cür yanaşmasıyla insanlarımızın rifah halının yaxşılaşmasını görürsünüzmü? Tüm deputatları hamısını bir qocaman yazı kimi dəvət edirəm ki, xalqa baxsınlar, alə həzrət xalqı görürsünlər, bütün qanunları onların xeyrinə çıxartsınlar. Onların yaxşı bu cür danışmaqla ətrafında bir qohum əqrabası yaxını yoxdur ki, ac kasıb olduğunu görsünlər, bu qədər ancaq hər şeyi görməzdən gəlsinlər. Qohum əqrabalarına da günahlayırlar. Demək, Qacaqda o sendişka satanlar da deputatların qohumu, polislə dəyinirdir. Yəni, səs verməyə də lazım olurlar. Vaqif müəllim, başqa bir məsələyə də diqqət yetirməyinizi istərdim. Mövzudan kənar olsa da, bilirsiniz ki, son vaxtlar İranda çox ciddi ixtişaşlar var. Bir qadının hicabını düzgün geyinməməsinə görə etirazlar baş alıb gedir. Orada yaşayan soydaşlarımız da öz hüquqlarını tələb edirlər bu məqamdan istifadə edib, milli hökumət, azadlıq, ədalət deyə şüarlar səsləndirirlər. Bugün Azərbaycan xalqı onlara dəstək verə bilirmi?
Azərbaycan xalqı demək biz İranın dövlət kimi, Azərbaycan dövlət kimi oranın dövlət işlərinə, daxili işlərinə qarışmır. Amma bu siyasi vəziyyət özü partlayışlara gətirəcək. Çünki İranın problemləri çoxdur. Bu dəqiqə özü onların şeyləri, problemləri ona görə deyil. Çarşa batmağa görə deyil. Hələ bu problemlərdən sonra bizim soydaşlarımızın problemi olacaq. Bizim İrandakı soydaşlarımız ən çox azadlıqları uğrunda qurban verən ərk qalasında hamısı şey oldu. Sonra dar ağacından asıldılar. Arazın o tayında o vaxt film var idi. İndi bunlar, indirən biz bunları qızışdırıb şeyləmək olmaz. Yeri gələndə onlar ayağa dururlar. Məsələn, oradan Ermənistana maşınlar gələndə Təbrizdən hamısının silah gələndə yollarını kəsmişdir, azad eləmişlər. Oradakı soydaşlarımız çox qeyrətlidir. Vaxtilə İranda 49-cu ilə qədər şey işləmiş, Rusiyanın baş konsulu işləmiş Kılıç Mamedov Quliyev vardı, türkmən. O deyir ki, mən deyir, İrandakı o inqilabçılar vardı, Firidun İbrahimdə. Onlar kimi mən deyir, qəhrəman xalq görməmişəm. Onlar hamısı güllələn, ərk arasında çəkildə güllələndilər. Halbuki Stalin şey göndərmişdi Yalçadan ki, iki ay sərhədlər açıq olacaq. Kim istəyir, geçsin, heç biri geçmədi. Keçənlər sonradan oldu. Hamısı vuruşdular, axıracan şəhid oldular. Ancaq Azərbaycanın bəzi böyük yazıları var ki, İranda yaşayan soydaşlarımızı çox mütü hesab edir ki, uzun illərdir İran hökumətinə qarşı bir iradə ortaya qoya bilmir. Özünün milli mədəni siyasi hüquqlarını təmin etmək uğrunda mübarizə apara bilmir. Medyanə mübarizə apara bilmir, bəlkə deyirəm. Əvvələn, o vaxt Sovet dövründə bir ordu keçmişdi və orada Cənubi Azərbaycan demokratik şey qurmuşdu. Kürt dövlət də qurmuşdu, Azərbaycan demokratik dövlət də qurmuşdu. Sonra müttəfiqlər Stalini məcbur edədilər ki, şahı geri qaytarmalıyıq. Yəni, Stalinində nə qədər borcu vardı orada da, onda Stalin telegram vurmuşdu ki, biz ordunu geri çəkəcəyik, kim istəyir gəlsin, o bəziləri gəldi, indi bizim də demokrat deyirik, bizim nə qədər onlardan gələnlər oldu, Azərbaycanın rayonlarına da yerləşdirdilər. Yaxşı, bunu qalanları axıracan o mübarizə vuruşdular və nə qədər də dar ağacını atıldı, deyirəm o vaxt sənin yaşına çatmazdı. Biz o vaxt həmən filmləri mən yaşlı olduğuma görə görürüm. Arazın o tayında film çəkmişlər. Onların dar ağacına necə asılmaqları var. Axıradan hamısı dar ağaclarında sönmüş çıxlara bənziyirdilər. O özəl işçisi adamlar. Çox sağ olun, Vaqif müəllim. Təşəkkür edirəm. Mən bir daha xalqa müraciət edirəm ki, bu demək quru yolların açılmasını tələb eləsinlər. Eləsinlər. Bu nə cür olur ki, təyyari ilə gedənləri, pandemiya tutmur, quru yolla gedənləri. Demək, belə çıxır ki, hər yerdə kasıb, it də gəlib kasıb qapıdır. Çox sağ olun, Vaqif müəllim.